Kadov Arif Bilaloğlu çizir. Hürmetli Ali Başkomandan, Başleyten Mehmetov sizin Azerbaycan bayrağı ordunu almak için gelmiştir. Tebrik ederim. Sağ olun. Hürmetli Prezident, olar mı sizlerle? Hürmetli Prezident, 7 yıl bundan önce 1991 yılda anamız Azerbaycan üstün kara buldalarken 8 Dekabr'da 650 Azerbaycan'ın gayretli oğluyla birlikte Şehitler Xeymanı'nı anlatıp Qarabağ'a yola çıktım. Heyecanlıyam. Azerbaycan'ın ilk birinci taburunda hal-hazırda həmin 650 oğlanından indi mən zampalı çıxıram, iki nəfər qalıb. Ağır dəhşətli yollar keçdik. Şuşa, Malıbəyli, Kərcahan, Daşaltı, Kəlbəcər, Ağdara, Laçın, Murov, Dağı, Füzuli, Tərtər, Ağdam. Pasası döyüşürəm, 45 yaşım var. 73-cü ildən Sovet ordusunda qulluq edirəm. Möhtərəm Prezident, 1993-cü il dekabr ayının 31-də dəniz səviyyəsindən 3700 metr olan Murov dağına gecə saat 2-də qalxdı tabor. Güzgünü aldıq, 8 ermənin dığası qoyub 3 tank 3 BFB götürdük. Bizi dəyişəndə jurnalist məndən soruşdu ki, sənin arzun nədir? Dedim, Allah mənim ömrümdən kəsib Heydər Əliyevə 5 il ömür versin. Onu televizyonda göstərdilər. Mənim özüm Lerik rayonundanam. Atamın 76 yaşı var. Bizim böyük ailəmiz var, biz Allah adamıyıq. Atam namaz qılanda birinci sizə dua edir, sonra mənə dua edir. Sonra mən getdim Çəpli kəndinə, yanşağa düşdük, 6 gün biz qarın içində qaldıq. İlk yanşağa düşənlərin biri mən olmuşam. Siz Türkiyədə dediniz ki, mənim ordum irəliyir, bizim əskərlər sevinirdi. Biz geri çəkiləndə mən Murovda 25-də, yanvarın 25-də dizlərimi yerə qoyub əlimi qaldırdım. Şah İsmail Xətailin yaratdığı Azərbaycan, Azərbaycanın 7 ilə parçalaya bilər. Kim bunu saxlasa mən ona səcdə edirəm. Möhtərəm Prezident, mən sizə səcdə edirəm. Mənim bu dəqiqə, mən xoşbəxtəm ki, Azərbaycanın ilk birinci taburunda qulluq edirəm. Mən indi cəhbə bölgəsindən axşam mənə xəbər verirlər, gəlmişəm. Azərbaycanın ilk birinci briqadasında qulluq edirəm. Azərbaycanın ilk birinci korpusundan. Prezident seçkilərində mən seçkinin sədriydim. Sağ olsun, mən onu heç kimdən qorxmuram, çəkinmirəm. Mənim 650 qardaşımdan 50% Şəhidlər Xiyabanında uyur. Mənim də axırı bir günüm, mən də gedəcəyəm. Bizim gənc, maladoy bir komandir korpusumuz var. Onun köməkliyle, hamı mən dəhşətə gəldim, gecə eşitmişlər səhər səs verəcək. Bütün səncərdə bir saat içində hamı səs verdi. Mən Qurana and içirəm ki, bütün bizim tabor, bütün birinci korpus, bütün birinci briqada, birinci batalyon sizin həmişə sayınızda arxayın olun, biz ölmə kimi sizin arxayınızda duracaq, biz sağ olun. Mən bir dənə arzım budur ki, mən yuxuda görmüşdüm ki, sizin əlinizdə su tökürəm. Mən özüm Allah adamın dində Quran gəzdirəm. Məni bugünləri tabur yola salanda mən sizinlə xaçlı bir sizi qucaqlayım. Sizə qurban olum mən. Mənim atamın yetimsəsi yaşımlar. Gerek yanımdan da falan sizinlə mənlə dost görürsünüz. Sen... Mən yoldaş möhtərəm prezident. Burada deməli deyim. Mən zıvan edirsin. Mən özüm Mayorski Dojnistayam. Zampali batalyonam. Erməni ilə üzbəyə çıxdım 25 nəfər seçilanda. Mənə dedi ki bu zıvan edirsin. Yaxşı deyim. Bu nədir bu? İktisar şeytin. Bəli. Mən sənə mayor zvaniyası verdim. Sağ ol. Bütün Lerik rayonu, Lənkəran cəmaatı sizə sağ olsun. Sizin həmişə ömrünüzdə hazıram. Mayor pogonlarını bugün verərsən.